Alat Serbest Ekonomi Bölgesi ile ilgili vizyonumuz. Elət azad iqtisadi zonası təkcə Azərbaycan üçün deyil, eləcə də region üçün önəmli bir layihədir. Bu fikirləri İstanbulda keçirilən 24-cü Avrasiya İqtisadi Zirvəsində çıxışı zamanı Elət azad iqtisadi zonasının səlahiyyətli qurumunun idarə heyətinin sədri səsləndirdi. Vali Ələsgərov beynəlxalq layihənin məqsəd və hədəflərini zirvə iştirakçıları ilə bölüşdü. Yatırımcılarımıza Elət Sərbəst Ekonomik Bölgesi iç mevzuatın üstünlüğünü ve geçerliliğini göstermek ve onaylamak için birçok Azerbaycan Respublikası yasalarına, aynı zamanda vergi yasasına, gümrük yasasına ve 80'e yakın diğer yasalara Elət Sərbəst Ekonomik Bölgesi'nin yasal temelini, geçerliliğini sağlamak amacıyla gerekli değiştirmeler yapılmıştır. Yatırımcılarımızın Elət Sərbəst Ekonomisi bölgesinde başarılı bir şekilde işlerini yapmak ve işletmelerini kurmak ve geliştirmek için ihtiyaç duydukları her şeye sahip olmalarını temin etmektir. Qeyd edək ki, Azərbaycanın Dəstək və Mərmərə Qrupu Strateji Sosial Araşdırmalar Vəqfi tərəfindən təşkil olunan 24-cü Avrasiya İqtisadi Zirvəsinin iştirakçılarına göndərdiyi məktubda Prezident İlham Əliyev də Azərbaycanın Cənubi Qafqazda geosiyasi və geoiqtisadi reallığı köklü surətdə dəyişməklə əməkdaşlığa, sülhə, regional və qlobal miqyasda dayanıqlı təhlükəsizlik sisteminin yaradılmasına istiqamətlənmiş strateji kurs həyata keçirdiyini vurğulayıb. Vətən müharibəsində qələbəmiz və hazırki proseslər Azərbaycan-Türkiyə qardaşlığının sarsılmaz birliyinin nailiyyətləridir. Ən önəmlisi isə hər iki ölkənin özü üçün bir dəyərə çevirdiyi ədalət və inkişafın qələbəsidir. Yeni geosiyasi reallığın ən böyük töhfəsi isə Şuşa bəyannaməsidir. Bu tarixi sənəd Azərbaycanla Türkiyə arasında qardaş, dost, tərəfdaş münasibətlərini müttəfiqlik statusunda rəsmiləşdirdi. Bu təhlükəsizlik və sülhə yüksək zəmanət sənədi Cənubi Qafqaz daxil olmaqla bütövlükdə Avrasiya üçün strateji əhəmiyyət daşıyır. İnsanlıq cəmiyyəti daha yaxşısına layiqdir deviz altında bugün öz işinə başlayan 24-cü Avrasiya İqtisadi Zirvəsi 2 gün davam edəcək.